Ay Zəfər. Ay can. Zəfər axır ki gəldik çıxdıq. Allah qoy sonra gələcək. Gənclərin də böhrümləri qurban olum bunlara. Ver bax sən. Ay rəis. Gəlsin burdadır. Kərbəzərə gidi qapı gəl. Qapı deyə bilək Kərbəzər burada. Ay Kamal. Ay Pərinza Bəxtiyar. Can. Qapı da gidiyik sana inşallah. Bir şey qalmayıb. Allah'ın köməyindən orada da oturacaq. Bibime, bibime nə dedi? Bibime salam deyirəm. Dedə bir tərəfə mənim taburuma gedir. Mamama salamlar. Anda salam deyir. Bəli, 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 bəli. Bunlar da bizim döyüşçü yoldaşlarımız. Sana var qardaşlarım. Sana varlarım. Kərbəzəri bibimə verəcək, Kərbəzəri. Bibimə, zəmə. Bu da bizim komandirimiz. O da bizim komutan. Adanız alın. Alazda da burada döyüşlər gedir. Bibinin keçirəcək bibini. Rahıma da gizli. Hayır, danışmadan göndərəcək. Bibini dahil, sen bibini dahil edin. Ay bibini. Ay bibini evlen edin. Ay Zəfər, kimdir bu? Ata. O bir döyüşü satıdır azal. Ay sen bunu öyle sen görsün. Qoy yaxınlaşdırım, qoy yaxınlaşdırım. Aha. Əlini də göstər. Bir şey qalmayıb, qardaş, inşallah. Alınıb zəmən orada. Hə, bütün hər tərəfi almışıq. Çərək, qantəpə, çərək, qantəpə, yaxarım, ama. Baba, Kemal. Kemal, gətirdik ki, bunun evlərinə, Kemal. Kərbəzər bu dağa, gəlir Kərbəzər. Əzi qardaşlarım. Kərbəzərə gəlir, ay Kemal. Ha, sən Kemal, sən Kemal. Rəislərim burada bir qadasını alın bunların, otururlar, başım üstə. Bir şey kalmıyor inşallah baba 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 Kərbəzər buradan va. Ay Bəxtiyar benim sen yat ay qal. Kurban olma. Yaxşı kurban ol. Ola da saxlasın. Tez gömesi tulası basarına. Bu da bizim montajlık kardeşimizdir. Bəli bəli bəli. Allah canını sağ eləsin. Kuruluşdurur sor.